Pandemiya dövründə müflisləşib bağlanan 4 bankdan savayı ölkədə bağlanma riski ilə üz-üzə qalan başqa bank yoxdur. Mərkəzi Bankın sədri belə deyir. Bəs ekspertlər bu cür açıqlamanı nə qədər həqiqətə uyğun sayır? Mərkəzi Bank çətinliklə üzləşən banklar bağlanmasın deyə hansı addımlar atmalıdır? Bu sualların cavabı növbəti reportajda. 4 bank üzrə idi bizim qiymətləndirmələrimiz. Azərbaycan Mərkəzi Bankının sədri Elman Rüstəmov deyir ki, bağlanan 4 bankdan savayı hazırda problemli bank tanımırlar. Bank sədri bu açıqlamanı bugün mayın 13-də keçirdiyi mətbuat konfransında deyib. Bildirib ki, son bir ayda bağlanan 4 bankda olan əmanətlərin 99%-dən çoxu sığortalanıb. Bundan başqa bağlanan banklarda 211 milyon manatlıq ipoteka kreditləri var. Sədrin dediyinə görə ipoteka və kredit zəmanət fondu özü müəyyənləşdirəcək ki, bu borclar və kreditlər hansı banka ötürülsün. Elman Rüstəmov deyir ki, hələ ki bank sektorunda yoxlanışlar bitməyib, amma yoxlamaların hazırki nəticələri onu göstərir ki, hələ digər bankların bağlanma riskləri çox aşağıdır. Problemli olan biz başqa bir bank tanımırıq, və bütünlükdə deməli, mən bir daha qeyd eləmək istəyirəm ki, bu proses amma bir dinamik bir prosesdir və biz yoxlamalarımızı hər rüb aparacağıq, daim biz bütünlükdə portfelin hətta belə də həftəlik deməli dinamikasına baxırıq, monitoring edirik hər bir bank üzrə. Mərkəzi Bankın qərarına əsasən son bir ayda Atabank, Əmrah Bank, AG Bank, NBC Bank bağlanıb. Səbəblər arasında bankların müflisləşməsi, hesabatlarını təhrif etməsi göstərilir. Bank məsələləri üzrə ekspert Əkrəm Həsənov bildirir ki, 2016-cı ildən bu yana bank nəzarəti səlahiyyəti istər Mərkəzi Bankda olanda, istərsə də Maliyyə Bazarlarına Nəzarət Palatasında olanda oxşar açıqlamalar dəfələrlə verilib. Amma belə açıqlamalardan elə bir neçə ay sonra bağlanan banklar olub, məsələn Standart Bank və Dəmir Bank. O baxımdan ekspert indiki məqamda başqa riskli bank olmaması barədə deyilənləri o qədər də etibarlı saymır, xüsusən də problemli kreditlərin artdığı pandemiya dönəmində. Mərkəzi Bankın bu 4 banka iradı nə idi? Kapitalı aşağı idi deyir. Kapital da niyə aşağı idi ki, problemli kreditləri çox idi. Mərkəzi Bank bu bankları sırf buna görə bağlayırsa, bugün Azərbaycanda əksər bankların problemli kreditləri çoxdur. Və böyük ehtimalla ki, bu pandemiya dövründə arta bilər. Yəni, bu nöqtəyi nəzərindən əlbəttə təminat yoxdur ki, banklar bağlamaya. O demək deyil ki, banklar mütləq bağlanmalıdır. Mərkəzi Bank öz kredit siyasətini dəyişsə, belə müvəqqəti problemlərlə üzləşən banklara kredit versə, heç də o bankların bağlanmasına ehtiyac olmayacaq. Bundan öncə 2015-ci ildə Azərbaycanda 2 devalvasiyanın nəticəsində də ondan çox bank bağlanmışdı. Hazırda Azərbaycanda 26 bank mövcuddur.